Maaşın şu. Tek olamadım. Allah razı olsun. Allah başınıza düz. Allah işten emre değmesin. Bize yardım eyleyinler. Allah başına düzsün. İşten emri kömekli gelecek. Halkımız kömekli gelecek. Bizi davranış versinler. Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyər dostlar, bugünə olan ikinci videomuzu çəkirik. Bu günlərim Ramazan bayramıdır, bayram münasibəti ilə bütün müsəlmanları, oruç tutan qardaş bacılarım bayramını təbrik edirəm. Allah tutduğunuz orucu qəbul eləsin inşallah. Bugün dərin bağlı hal-hazırda avtomobilimizdə 1 tona, yarım tona yaxın ərzaq məhsulları var ki, onu biz inşallah ki 10 az təminatlı aliyə çatdıracaq. Allah yardım edən qardaş bacıların hər birinin canını, sağ ömrünü uzun etsin. Bizim gözəl qardaşımız Boeing TR-sinin pilotu və Ağcabədili qardaşın vəsaiti ilə yardımlarımızı edəcək. Hər kəsdən xahiş edirəm bu videomuzu bəyənib bu videomuzu paylaşsın ki, çəkilişlərimizdən daha çox insanların xəbəri olsun. Şəmkirli qardaşımız var ehtiram, ucarlı ceyhun qaqaşımda nizam. İmişlidən tərəkəmə qardaşa salam, vardı ədəb ərkanı Elşən qaqay. Dəyər dostlar, əziz qardaşlar, əziz böyük ailəmiz, biz artıq yardımlarımızı pay etməyə başlamışıq. İlk pay etdiyimiz yardımlar 2 az təminatlı ailə, o ailə ki, o ailəyə 2 ilə yaxındır yardım edirsiniz, Mehriban bebinin ailəsidir və digər ailə isə Ulduz bebimizdir, bu podyezdə ən maddi imkana zəif olan bir ailədir. Allah Habil qardaşın qapısını açsın. Habil qardaşımız da bir neçə dəfə bu ailəyə yardım edibdir. Hər vaxtınız xeyir olsun. Ramazan bayramınız mübarək olsun. Neçə belə illərə çıxasınız. Deməli sizlərə bu günlərin xeyirxah ailəmizin, xeyirxah insanların vəsaitinə yardım gətirmişik. Mehriban bibi 50 manat dəyərində blok qardaşın yardımıdır. Yəni 30 manatlıq ərzaq paketidir, 20 manatlıq ət və 10 kg kartof, 3 təndir çörəyi isə Ağcabədili qardaşın vəsaiti ilə alınıbdır. Buyur, nə ürək sözün var, çatdıra bilərsiniz. Allah can sağlığı versin, Allah göndərənin canı sağ eləsin, Allah kömək dursun, Allah sizi xatadan, bəladan qorusun, Allah dağla borcluq yəsi, min qatın versin, min əvəzin versin. Allah köməyinizdə dursun, Allah həmişə dadınıza yetsin, qadan alın, başına dönün, sizə qurban olun hamınıza. Allah canınızı sağ eləsin, Allah sizi əsk eləməsin. Çox sağ olun, Allah sizdən razı olsun, Allah köməyinizdə dursun. Təşəkkür, minnətdaram, buyurun, Ulus qala, nə qədər sözün var? Allah sizə dəyməsin, Allah
bütün yardım edənlərə kömək olsun. Oruçluq bayramı günü nə arzunuz, muradınız varsa Allah yerinə yetsin bana. Amin ya Rəbbim. Amin ya Resulallah. Allah hər kəsin canın sağ, ömrün uzun eləsin. Kim ki sizin kimi ailələri yad eləyir, Allah da onları yad eləsin inşallah. Amin ya Rəbbim. Dəyərli dostlar, əziz qardaşlar, növbəti yardımımız bax burada yaşayan bir aztəminatlı ailə, o ailə ki, ailədə iki ağır xəstəsi olan insanlar var. Allah şəfamızı versin. Sağ olun, çox sağ olun. Sizə Allah xanım yardım gətirmişik, Boeing təyyarəsinin pilotu vəsaitini göndərir. Bir də ağzabədili qardaşımız. Sağ olsunlar. Kim tərəfdən gəlsə Allah canlarını sağ eləsin. Allah min qat əvəzin versin. Allah çox sağ olun, olsun. Var olun. Gəldiyiniz üçün çox sağ olun. Prosto biraz ağrıyırıq uşaqda özümdə. Bilirəm, bilirəm. Dedilər Allah şəfa versin. Sağ olun, çox sağ olun. Sən də problemi var. Allah şəfanı versin. Sağ olun. Kim tərəfdən gəlsə Allah götür, bunu buradan götür. Götürəcəkdim, mən götürə bilmirəm. Qoy, uşaqları götürəcəm. Allah'ım götürəcəm. Dəyərli dostlar, əziz qardaşlar, növbəti yardımımız bu kətdə, bu vəziyyətdə, bu şəraitdə yaşayan ailə üçün verəcəyik. Salam gözəl bala, xoş gördük sizi. Sağ ol. Bayramınız mübarək olsun. Sağ olun, sizin də. Sizə yardım gətirmişik, xeyirxah əmlərin maddi vəsaiti ilə. Hamın kömək olsun göndərənlər. Sağ olun, var olun. Ağcabədili əmi kartofundan çörəyin pulunu göndərib. Pilot əmi də samolyot sürür göylərdə. Sağ olsun. Bax, ərzağımızın, ətimizin pulunu. Hamısı sağ olsun. Allah köməkləri olsun. Sağ ol. Dəyərli dostlar, əziz böyük ailəmiz, belə bir misal var, deyirlər, görünən dağa nə bələdçi. Bəli, biz də bu evi görürük, şərait budur. Yəqin ki, şərait budursa, deməli, evdə maddi vəziyyət yaxşı deyil. Amma ev sahiblərini çağırdıq, evdə heç kəs yoxdur, qapı bağlıdır, amma biz bu qapıya girmişiksə, bu qapıdan necə deyərlər, əli boş qayıtmayacaq. Bu ailəyə də elə bu gün, bu bayram günü bir sürpriz edəcəyik. Tramvay Ruslan, sən oğulsan da, içəri qoy. Bu elə, bu ailə bu gün, bax bu mətbəğini açanda bir sürprizlə üz-üzə qalsınlar. Gözlər Ruslan, biz çəkirik bizdir, amma işimiz budur da, biz bunu bunları götürsün, aralı qoyur. Bax, vəziyyət budur. Qoy dəyərli izlərdər, ən gözəl sürpriz, ən gözəl çörək. Bura onsuda qapını bağlayar, elə qoy hamısını üstə bilinsin də bax. Çörəyə produktunu üstə qoy, ətirdə kartonu üstə qoy. Hə, qoy bu ailə görsün ki, onun evinə belə bir Allah-u Teala tərəfindən
ruzi bugün gəlibdir. Deməli bu onun qisməti imiş ki, bugün biz bu həyətə gəlmişik. Allah bütün imkansız insanların imkanını artırsın. İmkanlı qardaşlara da, imkanlı insanlara da Allah Taala daha da imkan versin bu işlərə. Çünki yardımlar edirlər, qoy onların sayəsində bax bu kimi bu vəziyyətdə yaşayan insanlar dolansın. Allah böyük aləmimizi həmişə var etsin inşallah. Dəyər dostlar, əziz qardaşlar, növbəti ərzaq yardımımız bax bu ailəyə, yəni Kənan balamızın ailəsinə veriləcək Allahın izni ilə. Qaqa işlətərsən. Sağ ol, biz də yaxşı. Qaqaya bir dənə kömək elə, sən idmançısan. Ruslan əmi qaqana kömək elə. Hə, elə qoy bura Ruslan, özləri yavaş-yavaş etlər. Hə, mama dil işlədir qadan alalım, ata mama. Özün necəsən? Yaxşıyam, sağ ol. Əmi, Ağzıbədəli əmi və pilot qardaşımız, pilot əmi. Bax, sizə bu günləri, bax, bu yardımı edir. Sağ ol, əmi, Allah sizi qorusun. Sağ ol, Allah səni də qorusun. Qardaşın haradadır, Kənan? Anam yanındaydı. Sənin adın? Tunar. Tunar. Soyduzunu işləyir mi? Bəli. Xala denliyətə, yəni. İndi bax, ayətə qoya biləsən xala denliyə. Bəli, qoyarım. Qoy ki, xarab olmasın. Allah qoysa, sizin evi tikəcək. Sevinirsən, istəyərsən evini tez tikilsin. Bəli. Ən çox nəyə görə istəyərsən ki, evini tez tikilsin? Hı, qardaş? Dərslərini oxuyarsan, rahat, hı? Bəli. İndi belə əziyyət verir sizə eviniz. Nə əziyyəti verir? Evimizin belə yağışlarında damır. Hava isti olanda, yay olanda istidən yatmaq olmur. Külək olanda şaqqıltıdan, səsdən, şeydən. Sən də istəyirsən ki, başqa şoxlar kimi sizin deyib qəşək olsun, normal olsun. Böyüyəndə nə olmaq istəyirsən? Polis. Ancaq polis? Yol polisi yoxsa? Yol polisi. Yol polisi olmaz sizə. Bax, deyək ki, yol polisisən, Allah sənə arzuna çatdırdı, polis oldun. Bax, işləyib, maaşını toplayıb, nə iş görmək istəyərdin? Məsələn, özünə maşını almaq istəyərdin, şəhərdən özünə ev almaq istəyərdin, yoxsa hansısa bir kasıb aliyyə köməkliyə eləmək istəyərdin? Kasıb aliyyə köməkliyə eləmək istəyərdin. Kasıb aliyyə? Və niyə kasıb aliyyə? Yox, yox. Hı? Hadi gəlsin, ona görə nə qadan alın? Səndə söz var, iyi. Nəyə görə kasıb aliyyə kömək eləmək istəyərdin? Polis olub, maaşını alıb. Özünüz çox kasıbçılıqdan əziyyət çəkmişsiniz onun üçün. Hı? Mazən yeriyəcəkdiniz? Yox. Qətərsən yoxan qardaş? Qardaş, Allah. Vəziyyətsə, hayılxan. Allah xanlaşın, Allah qaqçılır, sağ ol. Zəhmət olmasa, bir pləkəndə düş aşağı, bircə pləkəndə düş aşağı qadını var. Yaxşı olmaz, bana dəyilmə. Vəziyyət nəsəldir qardaş? Vəziyyətini sizcənəndən sonra yəni,
Normal atışıyor. Normal atışıyor. De görüm ne iş gördünüz, ne kardınız, kadan alım. Bir tane var ışığında alın tutmuşlar, bir ışık sanattaşları alın. Işığıyla bir ışık Allah koysa bir hafta bir ışık hazır olacaktı. Sanattaya düz koşmuşlar. Böyle Natalya'yı Allah'sın tanrı demesin, bize yardım edenler yani, bize şematiye edenler Allah bir başından tutsun. Allah olarak hem de işte bir dayak tutsun, sizin olmamalar Allah bir Natalya'yı. Başına yağdırsın. Amin, amin. Yoldaşınız hanı be? Cahil, cahil. Ne işlerler? Bileden. Hey! Tamam, sen gözü çar. Tamam, sen gözü. Ben Ecit Mama'nın sadece kadını. Bilmir biz geldiğimizi. Konuşuldu. Yok, çağırdığın yoldaşı neydi? Ha, o değil mi? Ha, orada. Ha, dediler hava getirecek şunu. Şunu malum dediler şey yani. Buradan belediyene yani müracaat edelim. Sabit. İzanım bana müracaat edelim dedi ki Allah koysa dedi bir hafta yani hazırdı. Yani her şey sanatları düz koysa şey hazırdı. Buranı kim örüptü? Buranı şey bir defa var pay ördü dedi. Fosut ördü. He, pay ördü dedi. Yoldaşın değil o bize bakan. Hala durup bakır. Ha, indi başa suçlayıp biz geldiğimizi. Ben konuşudu birbirine kırılma. Ne bileyim mi? Birbirine kırılma. Kim? Konuşula. Koyma da kırarlar, kadınalım. Kırarım ya, Allah cedilem harayla ben. Dedim ya, diyorsun ben ne kadar cedilesin ya. Yani bir yoldur herhalde. Ne işte kırılır? Allah bilmiyorum Allah. Yok ha, nesi yaşın var kadın hanım? 46 yaşın, 47 yaşın içindeyim hala. 47? He, ben. Özümle şey, beni ne kadar... Esiyeti olmuşsun yok ha? Esiyeti bile olmuşum yani şey, o vakit 90'lısını da karnısı diye yapardılar. Öyle bir üsaydan sonra kaytardılar bana. Şimdi bu pensiyeye de diyor bana, çok yere muhabbet eyledim. Onu aldırabilirim ben. İnşallah Allah özü büyüktür. Allah özü çömeğiniz olur, hayırlı olsun. Değerli dostlar, herkesten xahiş edirəm. Videomuzu beğenin, videomuzu paylaşın. Bu ailə üçün maddi yardımlar da göndərilibdi. Onları hələ ki gətirmirik. Allahın izniylə pullarımızı götürəndə gətirəcəyik. Hələ ki ərzaq yardımlarımızı bayrama görə veririk. Onsuz da bu ailəyə xeyli vaxtda yardımlar lazım olacaq. Hoş gəlmişsiniz. Sağ olun. Deyəsən, siz də tanımadınız. Yok, tanıdım. Oradan geldim de senet vardı, onu söyledik. Ha, tanıdın mı? Evet, yok tanıdım. Ha. Demeli, Asif necesin? Salam ne yok? Emir, salam ver. Salam söyle. Adasına salam söyle. Emlere, babalara, halalara, dayılara salam söyle. Hamsan salam gönder. Öpüşürdün hamsın adını alalım. Hamsın adını söyle hanım, bağıştın. Size demeli, Plöv kardeşin vəsaitiyle 50 manatlıq ərzaq, ət alıb gətirmişik. Ağzəbədil kardeşin vəsaitiyle 3 ədəd isti təndir çörəyi və 10 kiloqram kartof. Bilirəm ki, kartofdan çox yorulub çəkirsiniz. Allah razı olsun, Allah başlarından tövsün. Kim bizə köməkdarı qəlirsə, Allah başından tövsün, Allah razı olsun səndən bir yerdə. Çıxla bağlı məlumat verir. Ay Asifdir, belə olmazdan, indi balta məsələsini... Belə eləyirsən, sonra da deyirsən ki, erkənəm üstümə bıçaq çıxardır. Balta ilə üstümə gələndə bilmirsə, mən də çıxardacaq. Aha. Getdim xəsətmətə göndərdilər. Dedilər, gedin araş, buradan şey almalısınız, çıxış almalısınız da. Yəni, evinizi çəkiş götürək ondan sonra. Getdim xəsətmətə, göndərdi bələdiyyəndə. Bələdiyyədən də araş, kağız almışam. Allah qoysa, bürü günü gedəcəm.
Geri geri gedirsiniz. Bəli. Hə. Bir həftə. Yani. Hələ bir həftə müddətində sizin narahatımı işığınız bağlanır. Əla, bir həftə müddətinə işığınız gəlsin. Biz də işığı gözləyirik ki, gələk motorumuzu, suyumuzu vuraq. Ondan sonra yerdə qalan işlər ki var, sizə köməkliyi eləyəcək evinizin bax bu təmiri. Ola bilər bir otaq əlavə tikilər. Allah başınızdan töksün. Allah razı olsun. Əliyənlərə Allah canını sağ eləsin. Allah köməyi olsun. Bizə kim kömək eləsə Allah onu başından töksün. Səninlə bir yerdə. Pul qalıbmı əlinizdə? Bəli, hələ üstümüzdədir. Uşaqlar əynin başını aldı. Almışam, ay maşallah. Hamısını almışam. Allah canlarını sağ eləsin. Göndərənlərin də başından töksün. Allah razı olsun. Bəli, hər ehtimala qarşı ehtiyat saxlayın. Varımızı, narahat olma, varımızı. Yenə də göndəriblər. İndi kitaba yazmışam. Adları tam yadımda saxlaya bilmirəm. Kitabdadır. Ruslan, kitabı sən gətir. Oxuyaq. Ay Ruslan. Gətirirək o deyək, dua eləyin. Bax, əziz gündür. Sizə yardım verən insanlara. Dua eləyin, xahiş edirəm. Yox, gətirmə, gətirmə, gətirmə. Buradan tutursun. Hər açıram şəhliyarla gəlirəm. Üçgür açımdan tapa bilirəm. Hə, tapdım, açımın da bunlar. Üsalə dadınız? Bəli. Bəli, şirin. Deməli, Üsalə xanım, 10 min rubl Sibirdən Cəlilabadlı qardaş su motoru üçün göndərib, o heç. Sonra 500 rubl Gerenboylu əmi göndərib, 20 manat daimi izləyicimiz Lüdmina xanım, 1000 rubl Murmanskidan Masallı sakini Bəxtiyar əmi, 50 manat da bax dünənlərin Bakı şəhərindən bir bacımız yollayıb. Allah razı olsun. Allah kömək olsun. Kim göndərir Allah başından töksün. Deməli 50 92 103 103 manat əlavə olaraq motorun pulundan əlavə 103 manat bizdə pulumuz var. Allah başından töksün. Ancaq göndərilən yardımları pul şəklində gətirəcəm. Şəraitinizə istifadə eləyin. Sizin şəraitiniz bərbaddır. Bu hamımızın ürəyimiz ağrıdır. Hamımızın. Allah eləməsin. Vallahi Allah haqqı əlimizdə müəyyən qırıq işlər olmasa oturub burada bir həftə, 10 gün, bəlkə də bir ay, 2 ay ancaq sizin şəraitinizi həyata keçirdirəcəyik. Amma maşallah görürəm ki Salih xanım da özü də necə deyirlər, yəni qoçaqdır. Sağ ol. Hərəkət eləyə bilir. Ona görə də elə bir çalışırıq ki əli əyağı olmayanın işini məsələn ustasını dağılacaq gedək motoru özümüz gətirək ustanı Allah yəni bilsin. Özümüz gətirək ustayla bağlı heç nə danışmayın indi ürəyiniz yatan usta tanıdığınız bildiyiniz usta varsa qoy işıq çəkilsin ki yok. Burada hər şey işıqdan asılı olacaq məsələn yani. Sabah deyək ki sıvaq vurulacaq yani. Su olmasa bu palçığı nə ilə düzəldəcək ona görə dayanın indi əlinizdəkini də saxlayın nə olarsa indi ehtiyacınız olarsa 50 manat 40 manat xərcləyin demirik ki yəni onu möhkəm möhkəm saxlayın. Yes. Sizin puldur. Amma elə bir o da şəraitə imkan daxilində olunsa daha gözəl olar. Bəli, bəli. Biz də təşəm verəcəyik, çalışırıq ki Allahın izni ilə üzümüzə gələn, yəni qışa qədər heç olmasa bir normal bir otaq olsa belə normal vəziyyətdə olsun. İndi hələ qərar tam bilinmir. Bəlkə səhər elə bir qardaş, elə bir izləyici, elə bir yardım edən çıxar ortaya. Daha böyük məbləğdə yardım edər, daha başqa bir iş görür. Amma hal-hazırda planımızda odur ki, heç olmasa, bax bu indi olduğunuz otağın dam örtüyünü dəyişək, içinin polunu, patolonu, sıvağını, içinin təmirini eləyək, qapısını bir normal vəziyyətdə, pləkəni bir normal vəziyyətdə salaq ki, heç olmasa bir otaqda dostlarınız normal otaq olsun inşallah. Ha. Yardımı da qeyd elədim. Kimlər tərəfindən vəsaiti göndərilir. Allah başlarından töksün. Dualarınıza siz gəlməyin. Allah razı olsun. Allah başlarından töksün. Sağ olun. Allah özü köməyi olsun. Kim göndərir Allah başından töksün. Sənlə bir yerdə. Asıb, Qarabağlı Asıb baxır. Əmiyə salam deyə. Sonra deyək ki, Asıb niyə bir elədir? Nə istəyirsən, əmiyədini göndərsin. Əmiyə işin şüür. Gəl qulağımı dinlə.
Peki de her tezdirdi. Mama sağ ol. Ağlama. Allah razı olsun. Allah başınıza düz. Allah eşten emre değmesin. Bize yardım eyleyinler. Allah başına dövsün. Eşten emre kömekli gelecek. Halkımız kömekli gelecek. Bizi davran parsınlar. Karşı edirem. Allah can sağlığı versin. Allah ömür gün versin. Işık versin. Bize kömekli gelesin. Eşten emre. Koy ışığını seçesin. Güzel bala. Senden de. Nülübe. Ne? Nülübe. Koy ışığını seçesin o dediğini eliydim. Oldu Allah başından diyorsun. Allah razı olsun. Oldu. Emi senden de. Multifilme doyunca bakarsın. Ağlama. Özde indi şu otakta yok. Bundan daha güzel. İnşallah. Divan da alacağız. Oturup divanda bakarsın. İnşallah. Allah başından diyorsun. Allah kim kömelse Allah hemşe başından diyorsun. Seninle bir yerde. Allah razı olsun. Amin ya Rabbim. Amin ya Resulallah. Sağ olun. Allah size razı kalsın. Sağ olun kadın. Sağ olun. Her şey yatık şimdi. Ama abi de işte bak mavi bir şey. Hala deneyim vaziyette değil mi? Aferin. Bak şöyle. Yaz ulan. Maşallah. Hala deneyim. Bir tane hala deneyim ister temizdi. Hala deneyim bir gece sağlıyorsa temiz. Yani için koymuşsun neyse kala. Ha iyiliği. Sefer de yürüsün bana. Sağ ol. Allah görsen yetiren de yetirir. Gel halini, etru halini. Ha, Hülyas, Zəfər. Evet. Rubabe. Rubabe de adın? Hatire. Hatirelerden. Ha. Deməli, pilot kardeşimiz. Qoyun tərəfin pilotu, həmçə sizə yardım edən qardaşına vəsaiti ilə ağza bədəli qardaşın vəsaitidir. Allah canlarını sağ eləsin, Qazaxıstanı var eləsin. Allah onların köməyində olsun. Yeməyə səpşirdin, yemək yer. İndi bu neçə nəfər doyuracaq, ay sizə qurbanın? Bax bu kimin nəyə doyuracaq? Mən sizə gedəm. Çörəyiniz var idi, hə? Hə, var. Üç dənə təndə çörəyə biz haqq etmişik. Hə, çox var. Sub töktük, sipandır, sub olur. Yox. Ümitir de benim önümde izleyicilerimiz yok. Ben pişiremedim. Belki kim pişirirdi yemeği? Ben pişirirdim. Yani katı oteli yemeğe, ben de kovarılacağım. Belki et ne pişirirsin, et de geldi. Yok, benim mam gelsin, mam gelsin. Öyle mi? Ha. Yaxşı oldu. Oldu. Zəfər, Zəfər neydi sende? Bir iyi rətə dedi. Yaxşı. Allah sizi korusun. Laleman ha? Sende. Sağ Laleman bir daha. Çekildim ha. Lalem, lalem. Lalem necəsən? Yaxşıyam. Qapını ölçdü burayı görüm Lalem. Sən niyə bilirsən ki? Niyə bilirsən ki Lalem? Lalem, qapını yaxşırtdın ne dedi? Lalem, niyə mətbəğə vermişsən uşaqlarından? Ha, bu verin
Pavlisən sən? Hı? Əmrət. Sən deyil, qazanı götürsünlər əlinə. Belə şeylərə diqqətli ol, elə bu evin mətbəği sənlikdir. Yaxşı. Nə oldu? Məhsimə hala maşırlar, bunu belə uşaqlıqdan örgədir. İlyas, bir günə var, qaza bilərsən. Amma pul verməyəcəklər ha. Olsun. 30 metrli pünnələrdə, pulsuz qazıb, 3 günə qazıb tutara bilərsən. Bir qəpsiz. Qazarım, bir qazma. İş adamsın. İlyas, sən hava qoşurasan bizim cəriyyələrə? Əskəri yetkərinə sonra. Yaxşı, sağ olun, qadanızı alın. Çox sağ olun. Kömək lazımdır, kömək eləyin. Yemək pişməyə. Sağ olun, bəşkə. Yaxşı, yeməyə. Eyvallah. Dişlər özünün dişləri, damsı. Bəli. Neçəsi çıxır yerindən. Eşbir. Bir dənə yaxana geçirir. Hə? Bir dənə yaxın gələr. Sağlığına var. Maşallah, maşallah, maşallah. Xoşbəxtliyi Allaha qurban olun. Allah bir tərəfdən verəndə bir tərəfdən də, bir tərəfdən alanda bir tərəfdən verir. Adam var ki, bir dəqiqə nəfər deyimi, belə hər şey var həyatda. Maşınları var, evləri var. Amma Allahın da olsun o dişə həsrətdir. 50 min dolları dişdə qoydurur. 50 min dolları, ha. Amma elə bir sənin ağzında olan diş, səndə olan o rahatsızlığı o tapa bilmir. Qurban olum Allaha. Sən nə nətədir diş gəlir? Dişlə bağlı. Hı? Neçəsi yerində yoxdur. Salamat qalın. Allah eşkəm, sağ olun. Gedəyim qonağımız olan. Çox sağ olun. Sağ olun. Yaxşı olun, yaxşı. Balaların, nəvələrin. Nəvələrim deyim, mənim yanıma gəliblər. Nə bilim, nə sazlayıblar. Allah qorusun, Allah qorusun. Sağ olun, çox sağ olun. Nəqsələ, oruçluq bayramınızı təbrik edirik. Neçə belə illərə çıxmanızı Allahdan arz edirik. Çox sağ ol, başıma diyorum. Allah ömrünüzü uzun eləsin, canınızı sağ eləsin. Göndərənin də dadına yetsin, ağam Həzrət Abbas. Sizin də dadınıza yetsin, bala. Nə deyirəm, sağ ol. Nəqsələ, bizim gözəl xeyriyyəsi qardaşlarımız, Ağzəbədili qardaşımız sizə 10 kilo kartof, 3 təndir çörəyi. Pilot qardaşımız isə 50 manatlıq, yəni 30 manatlıq ərzaq, 20 manatlıq ət alınması üçün bizə vəsait göndəribdir. Çox sağ olsun. Allah min əvəzin versin. Allah başından töksün, canın sağ eləsin. Belə ki, nə bilim, bu tənhaları, nə bilim, bax, belə qocaları axtaranların Allah həlikə ömrün uzun eləsin. Səndə başsız olmaq şəkildir. Nə deyirəm başına dön. Amin. Ruslan, sən gəl qardaş. Başına dön. Allah balalar. Şirin ağızla dadasın. Çox sağ ol. Çox sağ ol. Ömrün uzun olsun başına dön. Sağ ol. Çox sağ ol. Mikail, sənin adın nə idi? Onun adı Raul. Ha? Dinindən adı nə? Raul. Nasıl hələ görürsün, tərs-tərs baxır. Bir kamerini ala əlimizdən. Qızılması qalxıb deyir. Qızdıman qalxıb. Ha? Ayağını suya vanna eləyin. Hə, eləyirik. Suya vanna eləyin. Sən eləsən çox sağ ol. Zarafat eləmək, birdən eləyərsiniz. Yox, isti var, nə eləyirsən, söyüq yox. Xəyyəm kişi deyirik. Hə, xəyyəm. Sənə rəhmət xəyyəm var. O gün deyir qonşu nəsəsən, deyirəm mən sənin qonşunam. Sən mənim qonşum olaraq da həmişəlik qalasın. Hə, xəyyəm deyir. Xəyyəm deyir. Allah rəhmət eləsin, yaxşı adam olur. Sonra onu keçirərə mən bir dəvələrim. Keçirdin? Dəyərli dostlar, əziz böyük ailəmiz, növbəti və sonuncu yardımımız Vüsal bala üçün olacaq. Vüsal, necəsən? Yaxşı, sağ ol. Dəyərli dostlar, əziz qardaşlar, istəyirəm qısa Vüsal bala haqqında sizə məlumat verəm. Vüsal bala yer planetinin ən təhlükəli bir uşağıdır. Gənc yaşlarından, yəni 4 yaşlarından adını tarixə yazıb, üzərində 25 ördəyin ölümü var. Çünki Vüsal 4 yaşında nənəsi ilə gedib, nənəsi də ördək saxlayır, muşqaz ördək. 250 cücəni, 40 günlük cücəni bir dəfənə öldürmüşdü. Ona görə deyil, o vaxtdan Vüsalın yaxşı işlərindən danışıyam, anası. Yəni planetin ən sakit uşağı, ən dəcəl uşağıdır. Hesabı gördük ki, dəyərli izlədilər. Burası maşını söndür da, maraqlı söhbət edirlər. Burası söndür oğlum. Mənim söndür, burada maraqlı söhbət. Hesabınızı götürün ki, dəyərli izlədilər. Mobili. Vüsala görə Mingəçevirdə kirədə qalır. Vüsal, nə fərdir bəzi gəstər? Yaxşıdır. Bax, 2 dəqiqədən sonra baxan, bu faranın yerinə qırmızı yox, ola bizim ki, faranı görməzsiniz buradan.
Nurda, nə tərdir vəziyyət sağ? Vallahi yaxşıdır, Elşən müəllim. Yaxşıdır vəziyyət? Allah səni dünya durduqsa. Baba, sənə dolanır. Dünən deyirdi pisdir vəziyyət. Yox, vəziyyətimiz həqiqi pisdir. Yəni deyirəm, bugünkü günə şükürdə oruçluqdur. Allah səni də başından töysün ki, bu kasıb o küsubu Allah haqqı yada salsan. Allah ömrünü uzun eləsin. Bax, o bir balanın gözünə çıraq eləsin. Təşəkkür edirəm. Hə, bunlar da mənim nəvələrimdir. Ay, Elşən müəllim, bunlar da çəkirəm. Allah qorusun. Kasıb nəvələridir. Allah korusun, Allah korusun. Üçü de nevendi, yoksa ikisi? Bir bu üçü, ikisi. Nurda abi, yaşamdan bir samsağın olmaz. Yaşlara bir samsağ baktıdır. Sarımsağ baktıdır. Hı, Nurda. Hay can. Canın cennete, ömrün uzun. Deməli, 50 manatlıq ət ərzaqdır. Vəsaitini pilot qardaş göndərdi. Kartof, çörək. Ağzəbədili qardaş göndərib. Gələ pilot qardaşa deyək ki, dəymadanın üstündən uçmayı samolyota ziyan gələr. Vüsalın əlində. Allah onu da başından töysün. Amin ya Rəbbi. Bu Vüsalı yada salır, Allah da onun başından töysün. Sonra bir dənə mağa bax. Bir dənə diqqətlə bax, ciddi ol. Öyle bir seriyozla bax. Həmsi, bunun televizoru yanıb, buna bir televizor yanıb. Televizor neyin? 90-cı televizordur yanıb. Ay, öləlinə rəhmət. Quran haqqı yanıb. 90-cıdır mı? Ay, tovba, Quran haqqı. Neynəsə, bu qorcu qala. Nə motorumuzu qor, nə televizorumuzu, qovan olmayə. Sənin qadınla. Bunu verənə baxalım. Bununla fəxr edirik. Valla hə, Quran haqqı bundan fəxr edirik. Sənizin ən ağıllı uşağıdır, Nurda. Ay toba hə. Sap uşağı, ürəyi təmiz. Yer üzərində bu uşaq kimi ürəyi təmiz uşaq yoxdur. Ay toba. Çimiş qalıb gətirir. Oradan o küçənin başına qədər də qədər uşaqlara verir-verir gedir. Ona görə də Allah başından töysün bana. Allah qalasın uşaq. Amin. Allah ömrünü uzun eləsin. Sağ ol, qadan olun. Bəs qala, bir dənə bizim xeyriyyəçi qardaşlarımıza bir dua elə. İnşallah bu səfər sənə yardım verəcəm. Allah qorusun, bala, mən nə deyirəm. Allah onun ömrünü uzun eləsin. Allah həmişə qəbul eləsin. Nə verib, qəbul eləsin. Təşəkkür edirəm. Allah köməyim olsun. Təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Sağ ol. Hələ o bir işlərini deyəmirəm. Hələ 250, Nurda, yazıq mamanı zorla... Qazıymış, ördəyəm, sahələyəmiş. Gir qazı, aş, ev, otağında biri polum olur. 250, 4 yaşından adım tarixə yazdı. İndi nə demirsən? 50 dənə düzə almışam, o düzənin bir dənə tükü yoxdur. Hamısın yoldur, bax o düzənin tükü, düzə bulana ayrı. Kimi yoxsun, bana. Quran haqqı. Sən ömrüm uzun olsun, həmişə. Bu da evin davranı. Usan, sən də bir dalağınız yerə də əmiyyəm, sağa pay göndərim, oruçluq var. Sağ olsun. Allah başlarına, deyin. Allah başlarına teşsin, sağ olsun. Usala görə kətdə işin toy eləmir ha. Hamı restoran deyilir. Bilir ki, orada nə qədər savaşa, pul səhvilsəm, Vüsalın cibində olacaq. Ona görə hamı restorana qaçır. Restoran da gedir çıxardana görə. Maşallah, hər yeri də yedir. Çağırıldı, çağırılmadı. Hara bağırsam, Vüsal orada. Vüsal oradan çıxır. Bugün Kürdəmirdə bir məclisdə idim, orada gördüm. Həqiqə deyilsin, hə? Gelib çıxardın, Kürdəmir, Kürdəmir, Kürdəmir. Allah var dövləti başına döysün, Aytun. Sağ ol, Vüsal. Davən davam. Sən neyliyim, ne gireyim, öyrətdiməsin. Sən ki, bizə belə baxırsın. Oruçluqda ki, bu kasıb küsünü yada salır. Quran haqqı o ən böyük salır. Valla, mən dünən getdim, ət ala bilmədim. Sən Allahın adı. Sanki, bağlı. Sabahlarım gətirəyim, bəs tıxıla. Ət sabah gətirəyim. Allah haqqı, Rus, bax, yadımıza salır. Çəkilişdə deyirik, sonra yadımızdan çıxı. Eləmirik, izləyicilərimiz bizi qanayır. Sabah yadına sal, bəs tıxalıya. Yardım verir. Ət də, ərzaq da. Allahın izni ilə. Oldu. Allah köməyin olsun. Allah köməyin olsun. Allah mən həmişə sağır bir şey deyirəm. Bala, bala. Quran haqqı həmişə sağır bir şey deyirəm. Allah ömrümüzün eləsin. Göndərən də ömrümüzün olsun. Elə bizi yadına salmış. Sağ ol. Neysə, sağ olun. Sağ ol. Şirin ağızla. Sağ ol. Nurda, Vüsala bir qəşək yemək pişir, düğünlərim yesin. Nəvələrimlə birlikdə. Elə mi? Bir iftar, bir dənə bu bayram süfrəsi açsan Allah. Açsın belə bunlarla birlikdə, sağda göndərənlərə də dua eləyək. Allah, Allah xəstələrinə şəfasını versin, qazançlarını da bol eləsin. Amin ya Rəbbi. Hə, gedək. Gedək. Dəyərli dostlar, əziz qardaşlar, bugünə olan ikinci videomuzun çəkilişi sona çatdı. Səhavət qardaşlar, özün yetirdi. Həh, sür gedək. Allah bütün millətimizi var eləsin. Bütün yardım edən qardaşlara sonsuz təşəkkürümü bildirirəm. Hər kəsdən xahiş edirəm. Videomuzu bəyənin. Videomuzu paylaşın ki, daha çox insanlar çəkilişlərimizdən xəbərdar olsun.
Adların gerek çekim götürüp defter kalemi. Heç insan unutar mı pis günleri derdi gəmi. O kadar ailelere köməkdir Emir xanemi. Verey Allah əvəzin sağ can atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layık sən elə bu cür nə atsan atan yırıq səni. Eminin əcrunu da hər bir kəsə kömək olur. Ərzağını almaq üçün hər ailəyə dəstək olur. Hər həftə pul göndərir çox insana örnək olur. Ay emin sən layık sən atsan atan yürük səni. Sən iftiharsan Azərbaycan atan yürük səni. Layık sən elə bu cürünə atsan atan yürük səni. Millətə kömək eləyən insan haq yolla gedir. Belə insanların çox arzuları yerinə yetir. Pilot qardaş nə qədər maaşımla yardım edir. Mən əsəd aparıram bu oğlan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layık sən elə bu cür nə atsan atan yırıq səni. Dar gündə bu millətin halına yanan yoldaşların. Nə qədər dərdi, nə qəm, nə şərikdir sirdaşların. Adların çəkməsəydə lənkəranlı qardaşların. Hamısı fəxirdir lənkəran atan yürür səni. Sən iftiharsan Azərbaycan atan yürür səni. Layık sən elə bu cür nə atsan atan yürür səni. Masallının nə qədər olub olacaq qoçaqları. Adların çəkməsək də gəlib çatıb soraqları. Nə qədər yardım etdi masallının uşaqları. Sizi biz tapşırırıq yaradan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layık sən elə bu cür nə atsan atan yırıq səni. Qaçmazdı çəkmirəm adını köməkli göstərdirib. O qədər ev əşyası alıb evlər düzəltdirib. O qədər xəstələri də əməliyyat elətdirib. Sanki gəlmişsən bu cür dövran atan yürük səni. Sən iftiharsan Azərbaycan atan yürük səni. Layık sən elə bu cür nə atsan atan yürük səni. İlkində yardım edir hər gününü, hər ayını. İnşallah böyük Allah verəcək haqqın sayını. Nə qədər ailələrə eyləyib yardım payını. Köməkli eyləmişsən hər yan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layık sən elə bu cür nə atsan atan yırıq səni. Millətin dar günündə gərək olubdu şəm.